Hər vaxtınız xeyir olsun dostlar. Bugünləri ingilis dili öyrənilməsində 3 mühüm cəhətdən danışacağım. Hansı ki bunlar doğru bilinən yanlışlardır cəmiyyətimizdə. Birinci amil ondan ibarətdir ki, çoxlar düşünür ki, söz ehtiyatım çox olsa, mən yaxşı ingilisə danışacağım. Onun için de oturur səhər axşam, gündə 50 dənə, 100 dənə sanki öz-özüylə yarışa çıxmış kimi söz əzbərləyir. Və ilin sonunda görürsən ki, adamın həqiqətən də söz ehtiyatı 8000, 10000-i keçir bəzi hallarda. Ən aşağısı 5000 vardır. Və tekstları da oxur, yaxşı başa düşür, tərcümə edir, amma danışa bilmir. Niyə bu baş verir dostlar? Bunu mən izah edəcəm. Gəlin bunu burada saxlayaq, keçək ikinci doğru bilinən yanlışa. Deyirlər bəlkə ki, qrammatikanı bilmirəm, ona görə danışa bilmirəm bəlkə. Yaxşı, baxırıq ki, bu günləri universitetə imtihan verib daxil olan tələbələrin, deyirlər ki, 90%-ı ingilis dilindən imtihanlar verir. Və biz o imtihanlara baxdığımız zaman ki, bir gün mən özüm də o imtihanı vermişəm, əksəri nədən ibarətdir o imtihanların? Qrammatikadan, yəni testlərdən ibarətdir. Əla bilirik qrammatika haqqında. Qoyun testi qabağımızı işləyək. Amma o da bizə kömək eləmir danışarkən. Yəni sözləri bilirəm, qrammatikanı əzbərləmişəm, amma ortaya bir cümlə çıxmır. Niyə? Niyə görəsən mən ingilisdən danışanda rahat başa düşmürəm onu, mən onun kimi cümlələr qura bilmirəm. Dostlar, baxın, necə ki hər bir ev kərpic, daş yığınağı ola bilər, amma hər kərpic, daş yığınağı ev olacağı anlamına gəlmir. Yəni o sözləri bir-biri ilə normal şəkildə birləşdirib ortaya səlis axıcı bir cümlələr çıxartmaq istəyiriksə, bu şəkildə baş vermir qrammatikanın orada formasını əzbərləmək, sözlərlə tək-tək burada əzbərləmək. Əgər baş versəydi, bugün onun nəticəsini görərdik. Hə, o zaman nə baş verir? Doğru olan nədir? Doğru olan ona ibarətdir, dostlar. Üçüncü bizim cəhətimiz ona ibarətdir ki, biz bu sözləri və qrammatikanı ayrı-ayrı vaxtlarda və yerlərdə öyrənməməliyik. Biz başa düşməliyik ki, bunlar elə ikisi bir-birinin tərkib hissələridir. Və bunu öyrənməyin ən, necə deyərlər, effektiv yolu dinləməklə etməkdir. Və birinci gündən ayrıca qrammatikanın və sözlərin mənalarını araşdırmaq deyil, əksinə sadəcə dinləyib ümumi anlamı başa düşməkdir. Məsələn, biz dinləyirik podcastı, məsələn, ha, mən özüm intermediate-dim. Elə bilirsiniz ki, mən bütün hər sözləri orada başa düşürəm. O qədər orada sözlər çıxır ki, mənim qarşıma, mən onları bilmirəm mən olaraq. Amma ümumən, kontekstdən təxmin edə bilərəm ki, o mənalar nədir. Bu cür yanaşsanız, baxın, siz sözləri tək-tək öyrənmək məcburiyyətində qalmayacaqsınız. Mənim həmişə canlı yayımlarda bu mövzunu mən bir saat içərisində izah edirəm. Sözləri ingilisə necə öyrənmək lazımdır. Baxa bilərsiniz. Həmçinin də bu barədə videoları çəkmişəm ki, sözləri tək-tək öyrəndiyimiz zaman sizin əlinizdə qalan bir dənə o mənasıdır. Sözləri cümlə daxilində öyrənəndə, yəni fraza şəklində öyrənəndə isə, siz həm sözü öyrənmiş olursunuz, həm onun cümlə daxilində işlənmə tərzini öyrənmiş olursunuz, həm qrammatikanı öyrənmiş olursunuz bununla və həmçinin də tələffüz qaydanız düzəlir. Necə? Çünki hər bir söz cümlə daxilində işlənəndə onun vurğusu var, tələffüzü var, intonasiyası var və s. və s. Bunları eşidirsən. Sən tək-tək öyrəndiyin sözlərsən, amma bunları heç birini praktik etmiş olmursan. Eləcə də qrammatikanı. Tək-tək əzbərlədiyin zaman, ancaq formaya fokuslandığın zaman bunun tətbiqini görmürsən. Amma tətbiq üzərində birbaşa öyrənərsənsə, yəni cümlə şəklində öyrənərsənsə sözlərdə, qrammatikanda, bu artıq adlanır şüuraltı və intuitiv öyrənmə. Bu həm effektiv, həm də qalıcı öyrənmə tərzi dostlar. Hər birinizə olar.